Bakıda bank və ödəniş ekosistemində yeni trendlər, innovativ həllər və fintexlər və təhlükəsizlik mövzusunda Fintex 2022 samiti davam edir. Samitin ikinci günü hansı müzakirələr aparılacaq? Bu barədə daha ətraflı bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Samir Cabbarov məlumat verəcək. Samir, salam, eşidirik sizi. Buyurun. Fintex samiti davam edir və bugün də Fintex samitində çox maraqlı müzakirələr oldu. Elə biraz əvvəl panel müzakirələrində kiber təhlükəsizliklə məsələlər müxtəlif qonaqlar tərəfindən hansı tədbirlər bu barədə görülməlidir, bu barədə fikir mübadiləsi aparıldı. Hər şirkət demək olar öz həllərini təqdim edirdi, öz fikirlərini söyləyirdi. Maraqlıdır ki, məhz Azərbaycanda kiber təhlükəsizliklə bağlı, yəni bank əməliyyatları və ümumiyyətlə müştərilərlə bağlı hər hansısa bir kiber təhlükəsizlik halı baş verərsə, hansı tədbirlər görülməlidir? Bununla biz İlqar Əliyevlə söhbət edəcəyik. İlqar müəllim Banklar Assosiasiyasının kiber təhlükəsizliklə iş üzrə qrupun rəhbəridir. İlqar müəllim, Azərbaycanda əsasən bu kiber təhlükəsizliklə bağlı, insanların bank əməliyyatları ilə bağlı hansı hallar, hansı pozuntular məsələn baş verir və siz bunun qarşısını almaq üçün nələr edirsiniz? Təşəkkür edirəm. Bildiyiniz kimi əsasən bizim elə də kart müştərilə vətəndaşlarda, bank müştərilə vətəndaşda kartdan əlaqədar dələduzluq fırıldaçı halları tez-tez baş verir. Biz baxırıq ki, misal üçün müxtəlif telekommunikasiya vasitəsi, sosial şəbəkələr vasitəsilə onların konfidensial fərdi məlumatdan istənilməsi, onlardan sui-istifadə olunması halları var. Zatən bank müştərilərinin də əsas narahatlıqları, şikayətləri oradadır ki, onların kartlarına əlaqədar narahatçılıqlar var. Bununla əlaqədar əsas məsələ odur ki, məsələn, Banklar Assosiasiyası nə edir? Müxtəlif maarifləndirmə tədbirləri həyata keçirdir. Mərkəzi bank eləcə də maarifləndirmə tədbirləri həyata keçirir müxtəlif kanallar vasitəsilə. Eləcə də banklara müvafiq tələblə irəli sürmüşdür ki, banklar müştərilərə yönəlik sistemlərin təhlükəsizliyin təmin olunması üzrə qədər həm infrastrukturu yenəsinlər, şəbəkəni yeniləsinlər, öz müştərilərini məlumatlandırsınlar. Burada bu istiqamətdə də bir növ bank müştərilərinin üzərinə də müəyyən məsuliyyət cavabdehliyi düşür ki, onlar da öz fərdi məlumatlarını mühafizə etməlidirlər, qorumalıdırlar, sosial şəbəkə özünə paylanmamalıdırlar. Tanımadığı adamlar ilə orada olan konfidensial məlumatı, kartın üzərində olan müəyyən göstəricilər onun paylaşılmasını yol verməməlidirlər. İkinci məsələ, belə hal baş verərsə, ehtimal olar, bu zaman banka müraciət edə bilər. Elektron təhlükəsizlik xidməti var, Rabitə Rəqəmsal İnkişafı Nazirinin elektron təhlükəsizlik xidməti var. Bir növ banklarda baş verən müəyyən kiber təhlükəsizliklə əlaqədar hadisələr olmuşdursa, onların bir növ araşdırması vasitəsilə bu halların aradan qaldırmasına kömək edə bilərlər. Mərkəzi banka müraciət edə bilərlər və biz hesab edirik ki, məhz bu boşluğu aradan qaldırma əsas tədbirlərindən biri daimi maarifləndirmə tədbirləri olmalıdır. Bəli. Təşəkkür edirəm İlqar müəllim. Çox sağ olun. Uğurlar arzu edirik sizə də. Xatırda görməli tamaşaçılar, Fintex Azərbaycan samiti davam edir və Fintex Azərbaycan samitində növbəti panel müzakirələri də olacaq və növbəti panel müzakirələrində hansı məsələlər aktualdır? Bu barədə isə növbəti xəbər buraxılışlarında ətraflı məlumat verəcəyik. Təşəkkür edirik.